Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Jurnalist Yelçin Adiloğlu yeni xəbərin suallarını cavablandırıb. Ermənistanın baş naziri Nikol Paşinyan bildirdi ki, Azərbaycan yeni müharibəyə hazırlaşır və bu qaçınılmazdır. Ermənistan baş nazirinin bu mesajını necə anlamaq olar? Ermənistan baş nazirinin Azərbaycanla bağlı verdiyi son mesajlar bir mənalı olaraq iki ünvana hesablanır. Birincisi Rusiyaya, ikincisi Ermənistanın daxili siyasətinə. Azərbaycan yeni müharibəyə hazırlaşmır və hazırlaşma niyyətində də deyil. Heç müharibə də istəmirik. Lakin Ermənistan unutmamalıdır ki, davamlı şəkildə ərazi iddiaları ilə çıxış edərsə, imzalanmış üç tərəfli bəyanatın şərtlərini yerinə yetirməsə, xüsusilə də sonradan əldə edilmiş razılaşmalardan boyun qaçırmaq prosesini davam etdirərsə, təbii ki, Azərbaycanın səbri tükənəcək. Digər məsələ budur ki, Rusiya sülh məramlıları qüvvələrinin müvəqqəti yerləşdikləri Azərbaycan ərazisindəki silahlı dəstələrin heç də hamısı homogen deyil. Yəni, Ermənistan onları var qüvvəsi ilə yerli ermənilərin silahlı dəstələri kimi qələmə verməyə çalışsa da belə deyil. Onların arasında mülkü paltarda Laçın dəhlizi ilə müxtəlif nəqliyyat vasitələri ilə və yollarla keçərək Ağdərə, Xankəndi və Əsgərana gələn Ermənistan vətəndaşları var. Bunu bilirik, yaxşı bilirik, sayları da bizə məlumdur. Bunu gizlətmək mümkün deyil. Əgər bu prosesin qarşısı alınmazsa, tam əksinə bu problemin aradan qaldırılması istiqamətində Ermənistan boynuna götürdüyü tələbləri yerinə yetirməsə, təbii ki, Azərbaycanın səbri tükənə bilər, amma Azərbaycan yenə də sülh danışıqlarını istəyir.